Hər vaxtınız xeyirli olsun dəyərli futbol sevərlər. Qafqada 14-cü turda günün son qarşılaşmasında bir yerdəyik. Sparta komandası ilə Univermaq komandası qarşı-qarşıya gəlir. İki komandaya uğurlar arzu edirik. Güclü olan qalib olsun deyirik. Bu dəqiqələrdə sizlərlə mən olacağam Mikail Yusufoğlu. Maraqlı bir oyun izləyəcəyimizi ümid edirəm. Bayıq gərəkdirmə. Yusuf ilə oynadı. Zaur. Kapitan Zaur. Sparta komandasının kapitanı. Yusuf. Yusuf iki rəqimin arasına çıxmağa bacardı. Emil ayaq qoydu. Həsən qapıdan zərbəyə top hərəkətliyi qazandırır. Zinata Faiq mənimsədi topu. Həsən. Mərkəzdə Yusuf. Zinata Eşiri. Zaur. Yusuf. Əmərdə təzik var idi. Yusuf Seyran təqib edir rəqibini. Faiq. Meydanda saxlamağı bacarmadı topu. Yusuf topladı. Zinata Faiq. Faiq geri ötürmə Yusuf. Zaur. Zaur. Yaxın köyüncü şüncəsi. Yerindədir. Emir. Anarlı oynadı. Kaptı. Adın nədir? Zaur. Komandalar tələsmir elə ki. Oyunun təbii bir qədər aşağıda. Oyunun gələcək bir qol oyunda oyunun seyrini dəyişə bilər. Yusuf. Kapitan oynadı. Amma kapitanın önce kapçı mənimsəmiş şütə topu əsəyən. Zal. Yusuf. Seyran təqib edir rəqibinə. Zinata Faiq. Geri ötürmə əsəyən. Meydan özlərinin olan səsində qısa ötürmələrlə paslaşırlar. Episodda sakin bir dəşi qapçıya qarşı qayda bozuntusu var idi. Yoxsa... Yox, səhvimi düzəldim. Geri ötürməli olmuşur oyuncudan. Həsən isə top əli ilə mənimsəməyə cəhd göstərdi və hakim sərbəst zərbəni qeyd aldı. Sərbəst zərbə olacaq. Xatırladım ki, sərbəst zərbədə birbaşa zərbə yoxdur. Minimum 2 toxunuş olmalıdır. Qapçı ilə birgə 3 nəfərdən ibarət canlı sərb görürəm. Topun arxasında Seyran yanında. Toğrul. Üçəli qazandırdı topa Toğrul. Seyran zərbə indirdi, amma zərbəsi alınmadı. Anında isə Zaura qarşı bir qayda pozuntusu var idi. Hakim qarşılaşma saxladı, amma yerdə qaldığı üçün saxlamışdı. Qapıdan zərbə ilə top hərəkətli qazandı Zaur. Keçib rəqibinə Zaur. Ötürmə mərkəz Sadiyyət. Ənvər araya girdi. Emil. Alınca hərəkətlər. Anarın ön istiqamətində. Seyra. Narram edə bilmədi topu. Həsən. Arabası. Arxa. Yusuf ilə oynadı. Yusuf. Tofiq. İçdən üzgün oynamışı qapçı. Mənimsəməyə bacardı Emil. Adil araya girdi. Son müdaxilə. Univermaq komandasının oyunçularına. Faiq. Adil. İtirmədi topu. Zaurul oynadı. Zaurul da cərkətlər. Kapitan Adil.
Enver takip eder rakibini. Hesapta 0-0'lık beraberlik var. Univerma komandası 0. Sparta komandası 0 gol yoxdur meydanda. Komandaların cəhdləri olub, amma hələ ki çərçivə düşmək mümkün olmayıb. Amma həmçinin onu da qeyd edə bilərəm ki, təhlükəli yadımda qalan bir epizod yoxdur. Fayek. Cinayda Eşili, Zaur. Enver. Bu arada oyuncu da Eşili'de baş tutup. Meyman, Enver. Zərbə gələcək mi Enver? Yaxın gözün işan aldı. Topu kapıdan geçirdi. Hesab da açıldı. Hesab 1-0 oldu. Sparta komandası 0. Ünverma komandası 1. Kolan Verden geldi. Eləməz. Ünverma komandasında da Eşili baş tutup. Meymanı görə meydanda. Doğrulun yerine. Yosef. Topu saxlaya bilmədi meydanda. Yaxətən Uverma komandası da bərəkətliyi qazandıracaq. Cinadə Eşili. Fayek Yosef. Topu ilgisi Enver. Enver. Bu sefer alınmadı. Yosef. Yosef. Söndü. Zərbə indirdi Tofiq. Tofiq. Yosef. Bu arada oyuncu da Eşili. Sparta komandasında Berkan Kiyev meydana daxil oldu. Seyra. Mehman kapı karşısına Seyra. Kayda tuşları top kapıdan geçir. Fərqi 2 yüksəlir. Hesab 2-0'da hatırladım ki Sparta komandası 0, Univerma komandası 2. Univerma komandasına 2-0 hesablı üstünlüğü var Sparta komandası karşısında. Yosef. Berkan Kiyev. Ferit. Edecek Ferit. Zaur, Adil. Meyman topladı. Menar. Yusuf araya girdi. Adil'in önlü istiqamətində Adil. Aldatıcı hərəkətlər. Adil, Adil. Sonu da aldatdı. Anar qapçını sığortaladı bu epizodda. Keçit vermədi. Bak.
Enfer. Enfer. Orada oyuncu da eşeğiyle baş tutup. Enver komandasında Vüsalı görünen meydanda komandasının gol silahlarından biridir. Yusuf. Aşı gizletti rəqib. Yani topu. Adil'in ön istiqamətində bir ötürmə adi. Evet, Xankişev. Seyra. Seyra direk atış geldi top. Enver komandasının cəhdləri devam edəcək. Enver cinada eşeğiyle meyman üçün surətli bir ötürmə. Seyra. Enver geri yetirme. Vüsal. Emine doğru zar karşıladı. Vüsal. Vüsal yetirme. Seyran. Gol gelir. Meyman tamamladı. Xəsis davranmadı heç bir oyuncu. Ötürmələr və Meyman tamamladı fərq. 3-ə yüksəldi bu qolla. Hesab 3-0-da. Anverma komandası 3-0 hesabı ilə öndədir. Sparta komandası qarşısında. Anar topladı. Hüsab. Zahur qarşıladı Yusuf. Zərbə! Direyə tuş gəlir. Zahur keçid vermədi Zahur. Faik topladı. Cinada eşili Zahur. Yusuf. Mərkəzdən qapı düşüncəsi Tofiq. Üçüncü zərbə yerinə yetirəcək Sparta komandası kapitan Zahur. Zahur Tofiq bu zərbəni də dəf edir. Hələ iki ötən dəqiqələr ərzində qapısını toxulmaz saxlama bacarıb qapıca. Fərid. Böyle Fərd Xankişevin özünə meydanı tərk edir. Enver. Mema. Çözün zərbə. Enverin zərbəsini izlədik. Qapının üstünə meydanı tərk etmişdi. Həsən qapılan zərbəyə top hərəkəti qazandıracaq. Yusuf, rəqibin sağını atıb soluna keçmək isə Anar uzaqlaşdırdı. Meyman topladı. Seyra Meyman. Yusuf. Aldatdı bir rəqibini. Yusuf, aldatıcı hərəkətlər, ötürmə Fərid. Kapı karşısına zərbə indirsə daha təhlükəli alına bilərdi. Seyran ötürmə Mehman. Mehman topladı. Ötürmə cinada eşiliyi Vüsal. Vüsal. Son bir dəxilə Faikdən. Enver də qaldı top. Enver, Enver. Həsən də qalır top. Yusuf. Yusuf.
Zaur. Ayık topladı. Hüseyin. Geriye çöndü, önü bağlıydı. Hüseyin. Kapitan Zaur, Yusuf. Yusuf. Faik. Orxan topu kapıya çevirə bilmədi. Künsən zərbə standart vəziyyəti yerinə yetirəcək Sparta komandası. Tabii yüksəldi. Daha sonra Mehman dəf etmişdi Seyra. Seyra. Ver. Mehman topladı. Zaur'da kalır top. Enver. Enver yatırdı rəqibini. Enver. Bu da kapıdan keçirməyə bacardı. Sona qədər oynadı. Fərqi bir qədər də artar. Hesab 4-0'da. Vermak komandası 4-0 hesabı ilə öndədir. Sparta komandası qarşısında. Artıq birincisi də bitməyə az qalıb. Son dəqiqələr oynanırlar. Zaur'un zərbəsində, kapitanın zərbəsində Tofiq. Dəf edə bilmədi, toxundu ama ayaqların arasından top kapıdan keçir. Fərq bir qədər azalır. Hesab 4-1 oldu. Vermak komandası 4, Sparta komandası 1. Özəlməz bir qoplu gəldi. Anar. Toral. Yusuf. Mema. Mema. Ayık zərbə şansı vermədi ona. Zaur. Fərid topu çıxardı. Sanki rəqib tərəfdən oynadı bu epizodda. Tabi qapıdan zərbə. Yusuf. Künsən zərbə olacaq. Yusuf. Yusuf Tofiq. Uzun şansı ola bilər mi? Ema. Artık son epizodlar ilk üstədə. Bak.
Son hücum zəti 2 hissədə Ənvər zərbə keçmədi. Ənvər. Anar zərbə. Sən təfəkdə daha sonra Faiq uzaqlaşdırdı. Hakim bu cəhdə deyir ki, səni bitirdim. Neçə dəqiqəli fasilə və zon oyun qaldığı yerdən davam edəcək. İkincisi başlayır, oyun qaldığı yerdən davam edir. Nəzər çatdırım ki, Unermaq komandası 4-1 hesab ilə öndədir. Sparta komandası qarşısında. Görə ikincisi nələr baş verəcək, geri dönüş mü gələcək, fərq mi artacaq? Yusif. Tofiq Təfəti təkrar zərbə şansı. Orxan, Adil oynadı. Orxan. Anar uzaqlaşdırdı Meymal. Meymal uzaqlaşdırdı Zaur. Kaptan Zaur topladı. Zaur Fəridxan Kiyev. Zaurun zərbəsi Tofiq. Zondu və mənimsədi. Tora, Meymal, Meymal. Kapıdan zərbə olacaq. Fərdxan Kiyev. Fərdxan Kiyev. Künsün zərbə. Zərbə və qol, Adil. Topu qapıdan keçirir. Qarşıqlıqdan. Topu qapıdan keçir. Fərq bir qədər azaldı. İkinci qolla qayıtdı Sparta komandası. Hesab 4-2 oldu. Sparta komandası 2. Unvermaq komandası 4. Fərq bir qədər azaldı. Adil. Yusif. Zaur oynadı. Məsələn, maraqlı bir oyun izləmişdik. Verma komandası üstünü var idi. Bu da hesabda özünü göstərirdi. Görə ikincisində nələr baş verəcək. Sparta komandası özünə gəlibmi? Dayımdan qolla qayıtdılar. Amma böyük bir hissə bizi gözləyir. Həsən topladı. Kiper Fərxan Kiyevi gördü. Fərid. Fərxan Kiyevi ötürmə. Orxan çevirə bilmədi. Tora. Seyran gerisində qaldı. Yusif. Qarşıda mehman var. Yusif. Sağına çəkdi zərbə. Alsıqlar topdurun yanına meydan tərk edib. Çöldən yana topları sirkələdi. Çərçivə düşmək mümkün olmadı. Yusif. Fəridxan Kiyev. Uzan məsafədən qapını düşündü alınmadı. Hüsab. Adil. Zor. Yusif. Seyran Orxan. Orxan. Ötürməsini verməyə bacarmadı. Vüsal. Kapitan.
Seyran sınavda da zərbə indirmə istədi. Arada bir dəqiqəli time-out-time-out-u götürən tərəf Sparta komandası olur. Time-out bitti, oyun qaldığı yerdən davam edir. Yusuf! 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 Tovik topu tez daxil etdi oyuna. Nirmak komandası 4-2 hesabı ilə öndədir. Rəqib Sparta komandası qarşısında. Meyman topladı. Uzun bir ötürmə, Vüsal. Yaxətən. Meyman komandası hərəkətliyi qazandırmış topan Seyran. Adil təqib edir rəqibinə, Vüsal. Adil topu rəqibindən sökdü, aldı. Adil aldadıcı hərəkətlər müdafiədən çıxarmağa bacardı topu. Yusif topu attı qabağına. Yusif! Gelişatdan qol alacağı bəlli idi sanki. Hüzum çox uğurlu alındı, Adil'in nəmə oynamasa. Hüzum isə bitirici ilə qovuşdu və fərq minimum endi artıq. Hesab artıq 4-3-ü. Ünvermak komandası 4-3-ü hesabın önündə də Yusif yaxşı gizlətdi topu. Yusif Tofir bu səfər keçid vermədi, birə-birdə inanmadı. Hesab bərabərləşdirmə çox yaxınlaşmışdı Sparta komandası. 2-2-yə hərəkətli başladılar. Qolla başladılar, ardını da gətirdilər və fərq minimumda da artıq 4-1-dən 4-3-ə çeviriblər. Bir qol isə oyunun seyrini dəyişə bilər artıq. Vüsal. Seyran. Sən. Dəf etməyə bacarır. Seyran düz qapçının üzərinə zərbə indirmişdi. Təbzadə isə top Əzimin əlinə tuşşəli. Səfərdə ibarət canlı sət qorulub zərbə. Seyranın canlı sət daşmada. Seyra. Zahor. Zahor. Faiq. Faiqa saxladı. Faiq. Kabinan Zahor. Zərbəsi keçmədi. Rol Faiq. Yusif. Yusif. Könsə zərbə. Faiq. Faiqin zərbəsi keçmədi. Faiq uzaqlaşdırdı Mimat. Faiqin yaxətdən top hərəkəti qazandıracaq Sparta komandasının hücum cəhdini izləyəcək. Zahur çata bilmədi topa. Baş zərbə cəhdi yaxşı düşünmüşdülər, amma düşündükləri kimi bir cəhd alınmadı. Bu dəqiqələrdə Sparta komandası hücumlarının kəsələrini bir qədər artırıb. Nərmək komandası müdafiədən çıxmağa bir qədər çətinlik çəkir. Adil. Yusif. Yusif.
Tofiq ayağı ilə son anda toxunuş etməyə bacardı. Rəqib ötürmüş oldu. O meydanda da Ənvər ötürməyə Yusif. Vüsal, Vüsal! Çöldü zərbə indirdi. Fərq yenidən 2 yüksəldi. Hesab 5-3 artıq. Fərid. Emir. Onlar uzaqlaşdırdı. Faik. Fərid. Emir Toğrul. Ənvər. Ənvər, Ənvər. Ənvər top meydanını təhrik edir. Qapıdan zərbə olacaq. Həsən qapıdan zərbə edir. Top hərəkətliyi qazandırır. Yusif. Tirdə top Ənvər. Hüsam. Qarib uzaqlaşdırdı. Şönüsən zərbə. Yusif. Fərid. Fərid. Bir dəfə etdi. Saurun zərbəsi. Bir dəfə etdi. Şef Zaur. Adilə Toğru Emil oraya girdi. Ötürməni oxumuşdu. Ənvər ikisiz olmuş şans ola bilər. Hüsal. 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 İkisiz olmuş şansı Faik. Ənvər. Hüsal. Afda qol qeyd alandı. Zaur uzaqlaşdırmaq istəyirəm. Top qapıdan keçir. Zaur 2 dənə qol var. Fərq yenidən 3-ə yüksəlir. Hesab 6-3-dür xatırladım ki. Yusif. Yusifin zərbəsi keçmədi. Vermaq komandası 6-3 hesabı ilə öndədir. Sparta komandası qarşısında Künsən zərbə. Aygin zərbəsi Tofiq. Yusif.
Zaur topladı. Yusuf. Ötürmə Faik başına zərbə Tofiq. Zaur. Kapitan topladı. Geri qayıtmaq məcburiyyətində qaldı sən. Əvvəl Əginəllə tuş gəlmişdi o epizodda top Emil Toğrul önü istiqamətində Toğrul ayaq saxladı Toğrul aldı cərəkətlər Kesi rəqiblərini Toğrul topladı Götürmə Sənvər Zərbə Zərbə gəldi Zavrda qalmışdı əsən Adilək Suzum şansa Ceyra Toğru Ceyra'nın davana ötürmesi Ver Esen Hadi Fatih Ferit Zavr oyata Tabiqdə qalır top təxmin olur 34 dəqiqə yaxın bir müddət qalıb qarşılaşmanın bitməsinə Vermaq komandası Aytunç hesabı ilə öndədir Sparta komandası qarşısında Əmvə Ver Özü zərbə indirməyə seçsi 3 komanda ulaşı var idi qapı qarşısında Hadi Faik Ver Seyra Qala Faiqdə Adil Fərid xan 2 Fərid Şünsə sərbə Sərbə Orxandan keçmədi Emil Emil Torra
Enver, Enver. Kapıdan zərbə isən. Mermak komandası 6-3 hesabı ilə öndədir. Sparta komandası qarşısında. Burada son dəqiqəyə daxil olmuşu qarşılaşmada. Zərbə uzaq məsafədən Fərhad Rönkişevdən Tofiq dəf etməyə bacardı. Son epizodlar gözlər hakimdə. Mermak komandası qələbə qazanan tərəfdir. Sadəcə artıq hər iki komanda onun bitməsini gözləyir. Seyra! Seyra! Son nöqtəni qoydu. Hakim elə bu yolla da məhz qarşılaşmanı bitirdi. Mermak komandası 7-3 hesabı ilə rəqibinə Sparta komandası qalib gəlir. Maraqlı bir oyun izlədik. Hər iki komanda növbəti oyunlarda uğurlar arzu edirik. Sağ olun, salamat qalın.